gördük mühterem dinleyiciler, yeni günlerden cümədi ve biz vəz elədiyimiz kimi bizden sonralı duygularla sizinle baş başayıq. Bugün ötən əsrin şeiri ürəklərə yazılan mənəm deyən dəyərli şairi, söz, sənət adamı, xalq şairi Süleyman Rüstəmin poeziyasında yavru vətənimiz Qarabağın vəsfi Qarabağ sevdasından söz açırıq. Əldə qədəm gezirəm bu fərəhli çağımda, bir gün Naxçıvanımda, bir gün Qarabağımda, könlümün xoş nəğməsi səslənir dodağımda. Rey odu sönməyən Azərbaycanlıyam mən, öz yolundan dönməyən Azərbaycanlıyam mən. Bu mətanət, bu qüdrət mənə vətəndən gəlir, bu rövnəq, bu gözəllik vətənə məndən gəlir. Nəsillərin sorağı bağdan, çəməndən gəlir, könlü zəfər nəğməli Azərbaycanlıyam mən, coşqun xəzər nəğməli Azərbaycanlıyam mən. Şairin ömür yoluna, sənət yoluna qısaca bir nəzər salaq. Azərbaycan ədəbiyyatının, mədəniyyətinin, bədii təfəkkürünün, eləcə də ictimai həyatının inkişafında ötən əsrin klassiki sayılan xalq şairi, dövrün sosialist əməyi qəhrəmanı adına layiq görülən Süleyman Rüstəm həqiqətən də həm sənətdə, həm Azərbaycanın ictimai həyatında misilsiz xidmətləri olan bir insandır, bir şairdir, bir sənətkardır. Və bütün yaradıcılığı bu Azərbaycan sevdasını bir an belə nə qələmindən, nə qəlbindən gen qoymayıb. Doğrudur, bəzən Süleyman Rüstəm adı gələndə nədənsə onun adının önünə postsovetdə yaşadığına görə sovet şairi kəlməsi gəlir. Amma inanın, dövrün nə qədər təsiri olursa olsun, zamanın nə qədər təzyiqi olursa olsun, şair sözü həmişə o təzyiqlərdən və təsirlərdən yüksəkdə, bütün bunların fövqündə dayana bilir. Süleyman Rüstəm şeiri də məhz bugün yeni nəzərlərlə baxıb, arındırıb, duruldanda görürsən ki, içindəki o əsas zoğu o qədər doğrudur, o qədər dürüstdür, o qədər gerçəyə köklənib ki, onu kökdən salmaq mümkün deyil. Baxın, hələ ötən əsrin əvvəllərində o özünün yazdığı Bakımız, Şamaxı, Naxçıvan, Qarabağ, tarixdə bu adla yazılıb şöhrətim, necə fəxr etməyim, həmişə üzü ağ, məclislər başında əyləşir millətim, çox gözəl bilirəm, qəlbimdə bircə an, bu odu sönməyən məhəbbət nədəndir, həyatım, varlığım hər zaman, hər an, vətəndir, vətəndir, yenə vətəndir. Xatırladım ki, bu şeir hələ ötən əsrin 30-cu illərində qələmə alınmışdı. Yəni, Azərbaycan məhz yeni, o belə deyək, Sovetlər İttifaqının daxilində olduğu, yenicə bu yöndə addımladığı çağlarda yazırdı bunu Süleyman Rüstəm. Onu böyük sevgisindən, heç bir xov, heç bir Sovet bolşevizminin o dəmir ruporu ayıra bilməzdi. Necə ki, həmən ruhunu biz onun bir başqa şeirində də aşkarca duyuruq. Səni yadlar önündə əyilən görmədilər, əzmindən bir an geri çəkilən görmədilər, dizlərini döyüşdə bükülən görmədilər, dünən sonsuz əzaba sinə gərdin ey vətən, mənə səndən yazmağa qələm verdin ey vətən. Deyirəm torpağıma qanlı əllər dəyməsin, gülşəninə amansız qara yellər dəyməsin, baldan şirin dilimə acı dillər dəyməsin, dost ellərə can deyən dilim vardır ey vətən, beynəl miləl nəğməli elim vardır ey vətən. Bəli, Azərbaycanımız hər zaman dosta qapı açan, düşmənini tanıyan olub. Sadəcə düşmənə də, o özü düşmənçilik etməyənə qədər heç bir xəyanətkar addım atmaz bu xalq.
Ve Süleyman Rüstem bunu öz şehrinde çok büyük meharetle, ince şekilde, çok zarif bir vatan sevgisini, kardeş halklara da muhabbetin, yerinin, yurdunun bu memlekette ne kadar uca olduğunu vesveriyir, dile getirir ve onun 50'ci illerde artık çok meşhur olan Azerbaycan'a gelsin şiiri, öz doğma vətəninə, elinə, milletinə, dilinə bağlılığına, sədaqətinə sanki bir möhür vurur. Sanki bir Süleyman Rüstem şiirinin, vətən sevgisinin himni kimi səslənirdi bu şiir. Və sonradan nəğmələrə dönən, dillər əzbəri olan Azərbaycana gəlsin şiirinin əlbəttə ki, bir çox bəndləri çoxumuzun dilinin əzbəriydi o gənclik illərində. Vətənimin seyrinə çağırıram elləri. Sərvət görmək istəyən Azərbaycana gəlsin. Bəzənib başdan başa şəhərləri, kəndləri, cənnət görmək istəyən Azərbaycana gəlsin deyən Süleyman Rüstem, əlbəttə ki, Azərbaycana gələn insana göstəriləcək qayğının, sevginin, sədaqətin, məhəbbətin şahidi idi və onlardan biri idi ki, həqiqətən Azərbaycanımız zaman zaman işğallara, düşmən təcavüzünə məruz qalmış olsa da, yenə də qapısı dosta hər zaman açıq olub və insanlara heç vaxt şübhə ilə, xəyanətkar nəzərlərlə baxmayıb inanıb hər kəsə. Məhz o inamın, o böyük sevginin nəticəsidir ki, Azərbaycan bütün zamanların müxtəlif sınaqlarına sinə gərə-gərə yenə də o gülüstanlığını, başdan başa o bütövlükdə sərgini, gözəlliyi, yaradanın bir cənnət məkanı olduğunu özündə ehtiva edib və qoruyub saxlaya bilib. Bu özü əlbəttə ki, uca yaradanın bizə bir lütfüdür.
30-cu illər Azərbaycanda bu səmum yerlər əsir. Şimal küləyi bu məmləkətin fikir aydınlarını, ziyalılarını, söz qələm adamlarını, gözəl siyasətçiləri, qısası üzünün qaymağını yığmaqdadır. Və həmin illərdə Süleyman Rüstəm də müəyyən təzyiqlərə, təqiblərə məruz qalırdı. Amma bütün bunlardan məğrurluqla mərd-mərdanə çıxır. Təkcə özünü deyil, elə qələm dostlarını da bu repressiya əjdahasının cəngindən, pəncəsindən qutarmağa can atırdı. 1928-ci ildə Yaşıl Qələmlər İttifaqı dağılandan sonra o öz zəmanəti ilə Mikail Müşfiq və Məmməd Rahimi həbsdən xilas eləyir. Yəni əslində, haqq yolunda olan, vətənini, məmləkətini, dilini, milliyyətini sevən bu insanlar, elə qələm dostları da, Süleyman Rüstəmin özü də bu bolşevizm maşınının amansız 37 repressiyasının qırğınından yaxa qurtarmaqda aciz idilər. Amma Süleyman Rüstəm görünür, həm də zamanın nəbzini doğru dürüst tutmağı da bacaranlardan olur. Çünki zaman var ki, elə ağır an, sınaq məqamı var ki, uca yaradan ömrünü xilas etmək üçün məni danmalı olsam belə dan deyir. Və bizə əmanət olan ömrü əlbəttə ki, düşmənə boşu-boşuna fəda vermək heç kəsə rəva deyil. Sözsüz 37-də aparılan o dönməz, o sözü bütöv Cavidimiz, Müşfiqimiz, Əhməd Cavadımız və onlarla belə əvəzsiz söz sənət adamlarımız, o məğrur qələm sahibləri görünür bu taleyi yaşamalıydı və ölməzliyi məhz o sınaqdan keçərək qazanmalıydılar. Ruhları şad olsun cümləsin. Azərbaycanın bu günü üçün onların o zamanki o məğrur addımlarının çox böyük əhəmiyyəti oldu. Amma xalq şairi Süleyman Rüstəmin taleyində hələ yaşayıb da uzun illər Azərbaycanını vəsf eləmək, onun ağrısını, acısını öz şirin sözü ilə ovutmaq varmış. Hələ qarşıda 2-ci Dünya müharibəsi gəlirdi və Süleyman Rüstəm yaradıcılığı o 2-ci Dünya savaşında da öz gözəl bəhrələrini verirdi. Cəbhəyə məktub, ana və paştalyon, qafarın ürəyi, gün o gün olsun ki, adı ilə başlayan gün o gün olsun ki qutarsın dava, dağılsın buludlar, açılsın hava. Alınsın düşməndən ömürlü qısas, torpaq nəfəs alıb, dincəlsin biraz. Yaxası ordenli iyid, yar gəlsin, xəbəri gəlməyən oğullar gəlsin. Gün o gün olacaq, o gün gələcək, bəşər dincələcək, həyat güləcək deyən Süleyman Rüstəm uzun illər sonra Azərbaycanımızın erməni təcavüzünə məruz qaldığı illərdə də təsəvvür edin ki, bu şeirləri ilə nə qədər ürəklərə toxdaq, nə qədər insanlara səbir mənbəyi ola bilib. Bəli, bugünkü proqramımızda ölməz şairin yavru vətən Qarabağımıza bütün ömrü boyunca əksilməyən sevdasından söz açırıq və bu sevdanın misralara, mirvari kimi düzülmüş o gözəl şeirləri sizlərlə olacaq. Süleyman Rüstəm yaradıcılığı əslində bir vətəndaş şairin insanlığa bəxş elədiyi, torpağımıza, hələ o vaxtlarda göz tikən bədxah qonşulara ən dəqiq, ən kəskin cavab və vətən sevdasının sönməzliyinə gözəl bir sübutdur. Və bu şeirlərlə yoğrulan gənclik, bu şeirlərdən mənəvi güc alan gənclik əlbəttə ki, o torpaqların qədrini biləcəkdir. Hələ ötən əsrin 88-ci illəri idi və Qarabağa düşmən hələ yavaş-yavaş, belə deyək, əl uzatmaqdaydı. Oğlun-oğlun xəyanətkar addımlar atılırdı, kitablar yazılırdı Qarabağın güyə yersiz gəldi, yerli qaç deyə qonaqları oranın köhnə sakinləriymiş kimi dünyaya tanıdılmaq istəyirdi. Məhz belə bir vaxtda Azərbaycanın əzəli və əbədi dilbər guşəsi olan Qarabağa uzadılan bu qara əllərə etiraz eləyərək Süleyman Rüstəm
ötən əsrin 88-ci illərində vətəndaş şair kimi, nəhayət parlamentin sədri kimi xitabət kürsüsündən televiziya ilə birbaşa yayımda bütün dünyaya özünün məşhur Qarabağ naməsini car çəkirdi. Gül çiçək ətri hopub qızlarının dillərinə, yayılıb varlığının qüdrəti dost dillərinə. Qoymaram yad əli dəysin bağının güllərinə. Mən Süleyman səninəm, sən də mənimsən Qarabağ. Vətənimsən, vətənimsən, vətənimsən Qarabağ deyirdi. Dinləyicilər, xatırlatmaq istəyirəm ki, az öncə dinlədiyiniz bu parçalarda Süleyman Rüstəmin ömründən vərəqlədiyimiz bəzi məqamlarda şairin bu yaxınlarda işıq üzü görən əməkdar jurnalist, pedagogika üzrə fəlsəfə doktoru, dosent Süleyman Rüstəmin tədqiqatçısı Qafar Əskərzadənin müəllifliyi və tərtibatçılığı ilə araya ərsəyə gələn belələri də var kitabından bəzi məqamlar idi və onu da diqqətinizə çatdırmaq istəyirəm ki, kitab əslində Süleyman Rüstəmin satirik hirsinə, satirik humoristik şeirlərini yazılarının üzündə cəmləşdirir, amma Qarabağ sevdası buradan qırmızı bir xətt kimi keçir, nə gözəl ki. Bilirsiniz, Süleyman Rüstəm həm də hədsiz sevilən nəğməkar şairdir. Onun şeirlərinə Üzeyir Hacıbəylidən tutmuş, Niyazi, Rauf Hacıyev, Cahangir Cahangirov, Səyid Rüstəmov, Tofiq Quliyev və başqaları son dərəcə şirin və gözəl nəğmələr, şərqlər
yazıblar və bunları da çox sayılıb seçilən sənətkarlarımız, xalq artistləri Şövkət Ələkbərova, Əli Baba Məmmədov, Zeynəb Xanlarova, Məmməd Bağrı Bağırzadə və başqaları sevə-sevə oxuyublar, repertuarlarını bəzəyib bu nəğmələr və ana dilimizin ətrini, şəhdini özündə qoruyan, bu günümüzə daşıyan sabahlara aparacaq bu gözəl nəğmələr. Əlbəttə ki, Süleyman Rüstəmə də onu nəğmələrə çevirib, dillər əzbər edən bəstəkarlarımıza da bir ölməzlik, yaşarılıq qazandıracaq və necə ki qazandırıb. Xatırlatmaq istəyirəm ki, verişimiz boyu səslənən nəğmələr də məhz Süleyman Rüstəm şeirlərinə yazılmış o gözəl şərqlərdir. Mənə gəl, bu doğma ellərdə axtaraq.
fasiyasız yayınlanan Azərbaycan Radiosunda bizdən sonra proqramı efirdədir əziz dinləyicilər. Və söyləyim ki, bugün xalq şairi Süleyman Rüstəmin məhz Qarabağ sevdalı şeirlərinə üst tutmağımız təsadüfi deyil. Azərbaycan xalqı və Azərbaycan sənətkarları, söz qələm əhli, bu vətənin hər qarış torpağı üçün canını fəda etməyə hazır olan insanlardır. Və bizim əzəli, əbədi torpaqlarımıza xain gözlər, baxdığı andan, heç baxmadığı zamanlarda da o torpağın qədrini, qiymətini candan əziz biliblər. Dəyərli tutublar, uca tutublar, uca yaradanın bizə əmanət etdiyini biliblər. Bizə də məhz o mənəvi məktəbdən qidalanmağı. Bu yöndə vətənə sədaqətin nə demək olduğunu birər-birər ürəyimizə süzülən nəğmələri ilə anlatıb sevdirə biliblər. Budur poeziyanın ucalığı, poeziyanın insan həyatındakı yeri, vətən torpağındakı müqəddəs borcunu yerinə yetirməsi məhz budur. Ruhu şad olsun o insanların, o sənətkarların ki, bu yavru vətəni, bu böyük vətəni, Azərbaycanı ilk kəlmədən son kəlməyə qədər vəsf eləməkdən, sevərək sevdirməkdən yorulmayıblar və bugün əlbəttə ki, o ruhlar şaddır, çünki vətən etibarlı əllərdə öz əzəli əbədi torpaqlarına sahib durmuş oğulların böyük sevdası ilə ona qucaq açdığı, onun yaralarını sardığı bir zamanda yenə də güllü, çiçəkli, gülistan olan Azərbaycan dünyaya səs salmaqda, səda salmaqdadır. Ulular demiş, dost sevinsin, düşmən xar olsun. Elə bu arzu ilə də bir proqramın daha sonuna gəldi əzizlərimiz. Sonra dinlədiyiniz veriliş belə adlanırdı. Rejissor Leyla Qarayeva, müəllif və aparıcı Şəfəq Sultan Əlixanlı hər zaman olduğu kimi bizdən sonralara xeyir əməlləriniz qalsın arzusuyla sağollaşır sizlərlə. Sağ olun, sağlıqla qalın.